Bugün həmin yollardan birinə toxunmaq istəyirəm. Ancaq bundan öncə bütün dinləyicilərdən çox diqqətlə dinləmələrini xahiş edirəm. Əgər bu deyilənlərə diqqətlə qulaq asıb əməl olunsa, Allaha yaxşı bəndə olaraq ilahi yaşam tərzinə sahib ola bilərik. Məqsədim Qur'an-ı Kerimin, məsumların və Rəbbani alimlərin bizə göstərdikləri düzgün və məntiqli yolu bəyan etməkdir. Əgər bizdə bu yollardan biri barədə doğru düzgün fikir formalaşsa, özümüz bu düzgün yanaşmanı istədiyimiz yol barədə tətbiq edə bilərik. İnsan bu üsulu tanıdıqdan sonra özü özünün müəlliminə çevriləcək, özü özünə dərs deyəcək və özünün islahı yolunda çalışacaqdır. Bizim əsas problemlərdən biri getdiyimiz yolun metodunu yaxşı tanımamağımızdır. Belə olduqda da sanki yolu gözü bağlı gedirik və təbii olaraq addımladıqca məqsədimizdən uzaqlaşırıq. Qur'an-ı Kerimdə belə bir ayə var, evlərə qapısından daxil olun. Bəqərə surəsində olan bu ayə ilk baxışdan çox səthi nəzərə çarpsa da, ancaq ayənin əslində çox dərin mənası var. Allah Taala bizə bildirmək istəyir ki, hər bir işin öz usul və metodları var. Həmin işi görərkən bu üsulları tanıyıb və bu metodlardan istifadə etmək lazımdır. Həmçinin bəndəliyin də özünə görə bir metod və usulları var. Əgər yaxşı bəndə olmaq istəyiriksə, düzgün usul və metodlardan istifadə etməliyik. Qur'an-ı Kerimin bu mühüm təzəkkürünü heç zaman unutmamalı və bütün yaşayışımızda həyata keçirtməliyik. Yaşayış boyu bütün işlərdə olan doğru düzgün üsullardan istifadə etməliyik. Sizi intizarda saxladığım və toxunmaq istədiyim həmin yollardan biri sədaqət və doğruluqdur. Sədaqət və doğruluğun mənasını bəyan etməzdən öncə doğruluğun Qur'an-ı Kerim və məsumların rəvayətlərdə qeyd olunan əhəmiyyətinə toxunmaq istəyirəm. Allah Taala Qur'an-ı Kerimdə Tövbə surəsinin 119-cu ayəsində bütün insanlara doğrularla birgə olmasını tapşırır. Allahın möminlərə müraciətinin səbəbi barədə heç düşünmüsünüzmü? Niyə Allah Taala ey möminlər, ey iman gətirənlər deyə müraciət edir? Məgər bütün insanlar Allahın ailəsi deyilmi? Şübhəsiz ki, belədir Allah Taala Qur'an-ı Kerimdə dəfələrlə ey insanlar deyə çağırış eləyir, bütün insanları hidayətə çağırır və təəssüflər olsun ki, bu çağırışlara cavab verənlər çox azdır, hətta bu çağırışları eşidənlər belə çox azdır, ancaq hər halda Allah Taala bütün insanların hidayətini istəyir. Ancaq bir insanın Allaha, ahirət aləminə, peyğəmbərə və sonuncu peyğəmbərin nübüvvət sənədi olan Qur'an-ı Kerimə imanı yoxdursa, bu göstərişlərin ona nə qədər faydası olacaqdır? İnsan ilk öncə iman gətirməli, Allaha olan eytiqadını möhkəmləndirməlidir, daha sonra Qur'an süfrəsində əyləşib və Qur'an marifindən, Qur'an göstərişlərindən istifadə eləməlidir. İman çox önəmli məsələdir. Mövzudan uzaqlaşmamaq üçün bu barədə çox danışmaq istəmirəm, ancaq möminlər də həmişə imanlarını nəzarətdə saxlamalı, salih əməllər ilə onun keyfiyyətini artırmalıdırlar. Allah Taala möminləri də unutmur və Qur'an-ı Kerimdə Allah Taala buyurur, ey iman gətirənlər, iman gətirin, ya əyyuhəllədinə əmənu, əminu. Yəni, imanınızda sədaqətli olun, imanınızda möhkəm olun, doğru, düzgün iman gətirin. Deməli, bu baxımdan Allah Taala Tövbə surəsinin 19-cu ayəsində müraciəti möminlərə və inanclı şəxslərədir. Bismillahirrahmanirrahim. Ya əyyuhəlləzina əmənu, ittəqullah və kunu məəssadiqin. Ey iman gətirənlər, Allahdan qorxun və
doğruçularla birgə olun, doğrularla birgə olun. Bundan əlavə hər gün namazlarımızda Allahdan istəyirik ki, bizi neymət verən şəxslərin yoluna yönəltsin. İhdinas sıratal müstəqim, sıratal ləzinə ənəğəmtə aleyhim. İlahi, bizi doğru düzgün yola hidayət elə, neymət verdiyin şəxslərin yoluna. Bəs bu neymət verilən şəxslər kimlərdir? Allah Taala bunu da açıqlayıb Quran-ı Kerimdə. Nisa surəsinin 69-cu ayəsində buyurulur. Allaha və onun peyğəmbərinə itaət edənlər neymət, Allahın neymət verdiyi kəslərlə birgədirlər. Həmin neymət verilən şəxslər kimlərdir? Peyğəmbərlər, doğruçular, şahidlər, yəni əməllərə şahid olanlar və salih insanlar. Gördüyünüz kimi, doğruçular Allahın neymət verdiyi şəxslərin sırasına daxildirlər və biz hər gün öz namazımızda Allahdan istəyirik ki, bizi bu doğruların yoluna hidayət eləsin və bu həmin ayənin sonunda Allah Taala buyurur və həsuna ulaika rafiqa. Onlar necə də gözəl dost və necə də gözəl yoldaşdılar. Bu doğrular kimlərdir və sahib olduqları yaxşılıqlar və xüsusiyyətlər nədir? Bunu da Qurani Kərim bəyan edib. Qarşıda buna da toxunacağım, bu ayəni də bəyan eləyəcəm. Lakin bundan öncə doğruluğun əhəmiyyətini bəyan edən hədislərə toxunmaq istəyirəm. Görün, məsumlarımız doğruluğa nə dərəcədə əhəmiyyət vermişlər. İmam Sadiq əleyhissalam buyurur, İnsanların uzun rüku və səcdələrinə baxmayın. Niyə? Çünki bu adət etdikləri məsələlərdir. Əgər adət etdiyini tərk etsə, qorxu və vəhşətə düşəcək. Yəni, bu etdikləri əməllər, bunların rükuları, bunların uzun səcdələri, namazları adət üzündən etdikləri əməllər. Bəs nəyə baxaq, ey Allahın höccəti, ey Allahın yer üzündə nümayəndəsi? Hədisin ardında İmam Sadiq əleyhissalam buyurur, bəlkə onların danışıqlarının düzlüyünə və əmanətdarlıqlarına baxın. Hədisdən göründüyü kimi daha üstün insani keyfiyyətlər var ki, məsumlar bizi onlara tərəf meylləndirir.